Ermənistan qadınların ümidinə qalır. Belə ki, artıq qadınlara və hərbi xidmətdə olmayanlara təlim keçirir. Bu barədə Ermənistan Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Nazirlik hərbi xidməti başa vurmamış vətəndaşlar üçün döyüş atıcılığı kursları təşkil edir. Qeyd olunur ki, kurslarda döyüş atıcılığı üzrə nəzəri və praktiki təlimlər keçirilir. Kurslara qeydiyyatın birinci mərhələsi İrəvan sakinləri üçün oktyabrın 17-sindən oktyabrın 30-una dək aparılacaq. Qadınlara üstünlük verilir. Növbəti mərhələlərdə müxtəlif regionlarda kurslarda təşkil olunacaq. Kurslar pulsuzdur və şənbə və bazar günləri keçirilir. İştirakçılar yeməklə təmin olunacaqlar deyə məlumatda bildirilir.